Salam dostlar, kanala hoş gəlmisiniz. Bu həftəki videonun mövzusu CV-lərdir. CV, lori dildə desək, sizin şəxsi marketing sənədinizdir. Bu sənə sizinlə bağlı ilk təəssüratları formalaşdırır. Ona görə də effektiv və daşdan keçən CV hazırlaya bilmək üçün ən xırda detallara qədər fikir vermək lazımdır. Bəzən bu xırda detallar hər şeyi həll edə bilir. Çox adam CV hazırlamağı sevmir, çünki əldə etdiyiniz bilik və təcrübələri bir səhifədə yerləşdirmək o qədər də asan deyil. Bu videoda effektiv şəkildə nümunələrlə necə CV hazırlamaqdan və CV-yə daxil etməniz lazım olan 5 əsas bölmədən bəhs edəcəm. Bu video üçün mətn hazırlayarkən CV-nin tarixi barədə qarşıma maraqlı bir fakt çıxdı. CV ya da rezüme fransız dilindən tərcümədə xülasa deməkdir. Tarixdə bizə məlum olan ilk CV Leonardo da Vinci'nin hazırladığı sənət sayılır. Rezümelər 70-ci illərdən sonra gündəmə gəlməyə başlamışdı. Ancaq o dövrə qədər hazırlanan bütün sənədlər formal xülasələrdən ibarət idi. Ümumi olaraq CV sizin bütün nailiyyətlərinizi qısa və optimal şəkildə bir və ya iki səhifədə göstərən əsas sənəddir. Yaxşı CV barədə tonlarla material olsa da, onların bir çoxu subyektiv ola bilər. Araşdırma apararkən Austin Belsak'ın CV-lərlə bağlı məqaləsi qarşıma çıxdı. O, 125 min CV-ni analiz edərək effektiv hesaba tayımlamışdı. Onun əldə etdiyi nəticələr CV-lərlə bağlı fundamental məsələləri ortaya qoyur. Həmin məqalədən əldə etdiyimiz 5 qızıl qayda isə belədir. CV-də LinkedIn profilinin göstərilməsi effektivliyi artırır. Ancaq insanların sadəcə 48% CV-də LinkedIn profilini göstərir. Açar sözlər müsahibə mərhələsində keçid üçün olduqca önəmlidir. Qalanlar isə ümumi ifadələrlə CV-lərini yola verib. Namizədlərin sadəcə 51% lazım olan açar sözlərdən istifadə edib. Statistikalar şansları olduqca çox artırır. Ancaq insanların sadəcə 26% ölçülə bilinən statistik ifadələrdən istifadə edib. Tədqiqat göstərib ki, ideal CV-nin uzunluğu 475-600 sözdən ibarətdir. 77% CV isə bu aralıqdan uzaqda qalıb. CV-lərdə edilən ən çox səhvlərdən biri bəzəkli cümlələrdən çox istifadə edilməsidir, hansı ki onlar namizədə heç bir dəyər qatmır. 51% CV-də bəzəkli cümlələr, klişələr və ya səhv izahlar mövcuddur. Son zamanlarda möhtəşəm görüntülü dizaynlarla CV hazırlamaq dəb halını alıb. Ancaq bu cür CV-lərdən istifadə edərkən onların çox qarışıq olmamasına çalışın. Bir çox iş yerlərində artıq ATS, yəni Applicant Tracking Sisteminə istifadə olunur. Yəni sistem CV-ləri öz filtrlərinə uyğun seçir və işə götürənləri yönləndirir. CV-də çox dizayn elementi olursa, bu sistem CV-ləri oxuya bilmir. Nəticədə həmin işə ən uyğun namizəd siz olsanız belə, işə götürənə CV-niz gedib çatmır. Google Docs və ya Microsoft Word-də hazırlayacağınız sadə CV sizi hədəfinizə çatdıra bilər. CV hazırlayarkən çalışın eyni font stili və şrift ölçüsündən istifadə edəsiniz. Oxucuya çatdırmaq istədiyiniz əsas nüansları isə qalın şriftlərlə göstərin. İnsanların bilik və bacarıqları müxtəlifdir. Buna görə də CV formaları dəyişkən olur. Ancaq buna baxmayaraq müraciət etdiyiniz vakansiya və proqramdan asılı olaraq CV-niz olduqca dolğun və diqqət çəkici olmalıdır. Ona görə də ilk mərhələ olaraq CV hazırlamazdan əvvəl CV bankı tərtib edib, indiyə qədər əldə etdiyiniz hər şeyi sıralayıb saxlayın. CV-nin birinci hissəsi özünüz haqqında məlumat və professional profildir. Bu hissə işə götürənə sizin kim olduğunuz barədə ümumi məlumat təqdim edir. Uzunluğu çox az olduğu üçün 2-3 cümlə ilə konkret şəkildə özünüzü ifadə etməlisiniz. Bu paraqrafda əsasən kim olduğunuzu və nə təklif etdiyinizi göstərirsiniz. Keçmiş iş təcrübəsi haqqında məlumat işə götürənlərin sizinlə bağlı qərar verməsi üçün olduqca vacibdir. Sıralamanı qurarkən ən son iş yerinizi ilk sırada yazmağınız və bu xronologiyada davam etməyiniz daha yaxşıdır. Hər iş təcrübəsinin altında işlədiyiniz vəzifə, daxil olma və tərk etmə illəri, daha sonra isə vəzifə öhdəliklərinizi qeyd edin. İş yerlərinizlə bağlı məlumatları yazmaq nə qədər asan olsa da, vəzifə öhdəliklərini yazmaq bir o qədər çətindir. Öhdəliklərin hamısını sıralamaq əvəzinə çalışdığınız müddət ərzində nə əldə etdiyinizi və şirkətə nə kimi töhfə verdiyinizi qeyd edin. Buradakı ən güclü silahınız isə rəqəmlər olmalıdır. Statistikalar daim sözlərdən daha kəsərlidir və insanların fikrinə birbaşa təsir edir. İş təcrübəsi hissəsini başvurduğunuz hər vakansiyaya və ya proqrama uyğun tənzimləyin. Ola bilsin ki, əldə etdiyiniz təcrübələrin bəziləri müraciət etdiyiniz vakansiyaya uyğun olmasın. Əgər iş öhdəliklərini və nailiyyətlərinizi yazmaqda çətinlik çəkirsinizsə, LinkedIn-dən istifadə edin. Hətta bunun ən asan yollarından biri Microsoft Word proqramındakı CV asistantı funksiyasıdır. Həmin funksiya birbaşa LinkedIn-ə bağlanaraq yazı işinizə kömək edə bilər. Üçüncü hissə isə təhsil ilə bağlı məlumatlardır. Bu hissədə təhsil aldığınız ailə təhsil müəssisələri, daxil olma və bitirmə ili ixtisasınızı qeyd edə bilərsiniz. İşə gətirənlər üçün sizin qiymətləriniz o qədər də böyük əhəmiyyət kəsb etmir. Ona görə də qiymətlərinizi göstərmək vacib deyil. Əgər yenə də qeyd etmək istəyirsinizsə, yaxşı olar ki, 80+ GPA əldə etdiyiniz zaman bunu edəsiniz.
CV-nin növbəti hissəsində isə bacarıqlarınızı və dil bilgilərinizi qeyd etməlisiniz. Ancaq burada diqqət etməli olduğunuz məqam odur ki, sıraladığınız bacarıqlar müraciət etdiyiniz vakansiyaya uyğun olmalıdır. Liderlik bacarıqları, yaxşı ünsiyyət qabiliyyəti kimi sözlər əvəzinə vakansiya ilə bağlı konkret nə bacardığınızı qeyd edin. Onsuz da digər bacarıqlarınızı intervyuda ifadə etmək şansınız olacaq. Dil haqqında informasiya isə işə götürənlərin ən çox baxdığı 3 hissədən biridir. Dil biliklərinizi qeyd etdiyiniz zaman progress barlardan istifadə əvəzinə dil bilginizi ifadə edəcək konkret sözlərdən istifadə edin. CV-də istifadə edə biləcəyiniz bəzi bölmələr də var ki, bununla siz özünüzü digər namizədlərdən fərqləndirə bilərsiniz. Bu bölmələrin nailiyyətlər, maraq sahəniz və ya sizi tövsiyə edə biləcək şəxslər barədə yaza bilərsiniz. Nailiyyətlər bölməsində əldə etdiyiniz ən böyük uğurları sıralaya bilərsiniz. Məsələn, əldə etdiyiniz sertifikatlar, qazandığınız təqaüd proqramları, məqalələriniz və s. sizin haqqınızda daha detallı təəssürat yarada bilər. CV-ni yığmaq bitirmək anlamına gəlmir. Çünki CV-ni bitirdikdən sonra onu real şəkildə test edə bilmədiyimiz üçün onun hansı effekt verəcəyini bilmirik. Ona görə də CV-nizin necə olduğu ilə bağlı ətrafınızdakı insanlardan rəy almağınız vacibdir. İnternetdə şərh əldə edə biləcəyiniz ödənişsiz saytlardan biri Anitab-ın Career Center səhifəsidir. Saytda qeydiyyatdan keçərək öz CV-nizi databazaya əlavə edib, digər insanlardan feedback ala bilərsiniz. İkinci faydalı sayt isə JobScan saytıdır. Saytda qeydiyyatdan keçərək CV-nizi yükləyirsiniz. Daha sonra isə müraciət edəcəyiniz vakansiyanın tələblərini sistemə daxil edirsiniz. Bundan sonra sayt CV-nizi bu vakansiyaya nə qədər uyğun olduğunu ölçərək bal göstərir. Əgər balınız 80%-dən aşağıdırsa, CV-nizin baxılmama ehtimalı çoxdur. JobScan CV-yə nələri əlavə edəcək biləcəyiniz barədə isə tövsiyələr də verir. İnsanların ən çox etdiyi səhvlərdən biri də CV hazırlayarkən bütün bilik və keçmiş təcrübələrini oraya daxil etmələridir. Onlar düşünürlər ki, işə götürənlər onların hamısını oxuyacaq və buna uyğun qərar verəcəklər. Ancaq işə götürənlər CV-ni oxumaq üçün sadəcə 6-8 saniyə arasında vaxt ayırırlar. Ona görə də CV düzəldərkən elə düzəltmək lazımdır ki, həmin məlumatlar 6-8 saniyə ərzində işə götürənin diqqətini cəlb edəsin. Bunun üçün vakansiyanın tələblər təsvirini diqqətli oxumaq lazımdır. Həmin mətndən açar sözləri təyin edin və öz CV-nizdə göstərin. Hətta həmin açar sözlərini qalın şriftlərlə qeyd edə bilərsiniz ki, oxucunun diqqətini çəksin. CV hazırlayarkən müxtəlif tonlu, rəngli və dizaynlı CV formalarından istifadə etməməyiniz daha yaxşı olar. Əlbəttə ki, istədiyiniz dizaynda CV hazırlayıb vakansiyaya başvura bilərsiniz. Ancaq qrafik dizayner deyilsinizsə və ya bu sahədə işə müraciət etmirsinizsə, sadə formalı ağ fonda qara şriftlərlə hazırlanmış CV sizin üçün kifayət edəcək. Bu həm də ATS sistemlərindən daha rahat keçməyə gətirib çıxaracaq. Müraciət etdiyiniz vakansiyaya uyğun olmayan məlumatları CV-də göstərməyə mənası yoxdur. Çünki bu heç kimə maraqlı deyil. Həm də eyni CV-ni müxtəlif vakansiyalara göndərməyin. Çünki işə götürənlər asanlıqla anlayırlar ki, həmin CV-nin üzərində işləməmisiniz. Üstəlik, CV-də göstərdiyiniz bilik və bacarıqlar və yaxud da ki, iş təcrübəsi vakansiyanın tələblərinə uyğun gəlmirsə, onda sizin CV-nizə yenə də baxmırlar. Bununla yanaşı, CV hazırladıqdan sonra bəzi əlavələr də var ki, onlar sizə çox kömək edə bilər. CV hazırlamaq və elanlar üzərində müraciət edərkən şansınızı artırmaq, vakansiyaya real marağınızı göstərmək üçün işə götürəni tapmağa çalışın. Bir çox hallarda onların LinkedIn-də profilləri və ya iş elanında e-mail adresləri mövcud olur. Onlara yazmaqdan və əlavə məlumat almaqdan çəkinməyin. Vakansiyaların bir çoxu müəyyən müddətlik təcrübə olmasını tələb edir və universiteti yeni bitirmiş şəxslər üçün xüsusilə iş tapmaq olduqca çətin olur. Əgər təcrübəniz yoxdursa, onda olmaq istədiyiniz sahədəki insanlara ödənişsiz xidmətlər təklif edə bilərsiniz. Heç bir şərt qoymadan, sadəcə təcrübə toplamaq üçün onlara yaxınlaşmağınız, prosesi olduqca asan etməyiniz onların da diqqətini çəkəcək. Müxtəlif qurum və insanlar üçün qısa müddətli işləyərək özünüzə portfolio toplaya bilərsiniz. Beləliklə, həm təcrübə qazanacaqsınız, həm işləyəcəyiniz insanların rəğbətini əldə edəcəksiniz, həm də bacarıqlarınızı artıracaqsınız. Bəzən işə götürənlər elanlarında cover letter tərzində sənəd də əlavə etməyinizi istəyirlər. Əksər insanlar bunu yanlış anlayır və CV-də yazdıqlarını təkrarlayır. Şirkətlər sizin individual olaraq proqramdan və işdən nə qazanacağınızla deyil, özlərinin sizdən nə qazanacağı ilə maraqlanırlar. Vakansiya üzrə araşdırma aparmışsınızsa, şirkətdəki proseslər barədə təkliflərlə dəyərinizi qat-qat artıra bilərsiniz. CV və ya cover letter göndərməmişdən əvvəl son dəfə qrammatika və hərf səhvlərini yoxlayın. Əgər CV-ni ingiliscə hazırlayırsınızsa, müxtəlif vasitələrdən istifadə edə bilərsiniz. Google Docs, Microsoft Word və ya Grammarly ilə bu tip səhvləri asanlıqla tapıb düzəliş edə bilərsiniz. Bu videodan hələlik bu qədər. Unutmayın ki, CV sizinlə işə götürən arasında bir körpüdür. Bu körpü hər nə qədər əlverişli və sağlam olarsa, sizin hədəflərinizə çatma ehtimalınız da bir o qədər yüksək olur. Müraciət etdiyiniz vakansiyalardan və yaxud da ki, proqramlardan cavab almadıqda və yaxud da ki, neqativ cavab aldıqda narahat olmayın. Deməli, CV-də hardasa səhv edirsiniz. Hər bir uğursuzluqdansa öyrənməyə çalışın.
Öyrəndikləriniz sizə investisiya olaraq geri dönəcəkdir. Gələn videoda əgər sizə maraqlıdırsa, LinkedIn platformasından və onu da effektiv qurmaqdan bəhs edə bilərəm. CV ilə bağlı əlavə suallarınız da varsa, şərhlərdə bildirə bilərsiniz. Məmnuniyyətlə cavablayaram.